Hörmətli izləyicilər, Cənubi Qafqaz dünyanın həngiləri üçün artıq strateji məkana çevrilib. İndi bu region qəlb dövlətləri və bəzi beynəxa qurumlar üçün olduqca cəlbedici görünür. Ona görə də Cənubi Qafqaz uğrunda mübarizə hər ötən gün daha da intensivləşir və bu regionda yerləşmək şansının qazanılmasına yönəlik cəhdlər artır. Və bu istədilə-istəməz Cənubi Qafqaz regionunda maraq toquşmalarına yol açır onda qeyd etmək lazımdır ki, Cənubi Qafqazəyə köbul şəkildə müdaxilə etməyə çalışan kənar dövlətlərin sırasında Fransa ön planda yer alır. Rəsmi Paris öz pozu fəaliyyəti ilə bu regionda sülh prosesinin müsbət nəticələnməsini israrla əngəlləməyə çalışır. Fransanın Cənubi Qafqazə məs Ermənistan üzərindən yerləşmək planlarısa bu regionda hərbi-siyasi qarşıdurma təhlükəsini artırır də bu yaxın gələcəkdə Fransa-nı regional qarşıdurmanın birbaşa iştirakçısına çevirə bilər. Xüsusilə də rəsmi Parisin Ermənistanı müasir hərbi texnika ilə silahlandırmaq niyyəti artıq indidən Fransaya qarşı Azərbaycanın müqavimət hüququnu təsdiqləmiş olur. Fransa-nın son illərdə yürütdüyü açıq Ermənipərəst siyasət rəsmi Bakının kəskin etirazına səbəb olmaqdadır. Azərbaycanın siyasi dairələri artıq rəsmi Parisin davranışları ilə bağlı əks-həmlə taktikasına start vermək məcburiyyətində qalıb və Azərbaycan-Fransa münasibətləri ürətlə gərginləşməkdə davam edir. Hələlik rəsmi Bakısa Fransa'nı ən zəyif hesab oluna biləcək yerindən vurmaq üstünlük verir, belə ki Fransa'nın Afrika kıtasında hələ də davam edən müstəmləkəçilik fəaliyyəti bunu elə mümbit şərait yaradır. Rəsmi Bakı Fransa'nın Azərbaycan'a qarşı bu düşmənçilik siyasətini bağışlamaz. Ona görə də indi Fransa Azərbaycanın şərtlərini və tələblərini icra etmək məcburiyyətində qala bilər. Hətta rəsmi Parisin Azərbaycanı məmnun eləmək üçün yaxın vaxtlarda Ermənistanı qurban verə biləcəyi dəqiq yəni istisna deyil. Bütün mulla nəzəri tə rəsmi Bakının Fransa qarşı olduqca effektiv təziq mexanizmi qazanmaq üzrə olduğunu da düşünmək olar. Biranlaşdırıcı rəsmi Bakı Parisə nüvə zərbəsi endirmək şansından o qədər də uzaqda deyil. Üstəlik bu nüvə zərbəsi Parislə yanaşı İrəvanı da vura bilər və bu baxımdan Azərbaycanın təziqi ilə Fransanın ipini çəkəcəyi tamamilə inandırıcı görünür. Xarici və daxili siyasətə uğursuzluğa dözücül olan Fransanın nəsiz siması Ermənistan-Azərbaycan münaqişəsinin həllindən sonra tam şəkildə üzə çıxdı. Özünü demokrat, insan hüquqlarının müdafiəçisi kimi göstərməyə çalışan Fransa Prezident Makronun timsalında artıq əsl mahiyyətini ortaya qoyub. Adətən keçmiş Minsk qrupu çərçivəsində 30 il minnaqişənin həllində gücə vasitəçilik ediyən Yelisey Sarayı 44 günlük müharibə zamanı və ondan sonrakı illər ərzində bir tərəfli qaydada işğalçı dövlətin yanında durdu. Fransa bu gün də bölgədə gərginliyi artırır, müharibədə kapitulyasiya aktına imza atan Ermənistana müasir silahlar verməklə onu yenidən müharibəyə sövq etməyə çalışır. Bundan başqa rəsmi Parisdəfələrlə və beynəlxalq təşkilatlarda Azərbaycanə qarşı uğursuz sanksiyaların qəbul edilmə məsinə cəhdlər də göstərib Nəsində Fransa Ermənistana qarşı da səmimi deyil. Fransa hakimiyyətinin nə ermənilərə xüsusi rəğbəti var, nə də onların rifahı üçün çalışır. Əksisi olsaydı Fransa bu gün Cənubi Qafqazda sülh yaranmasında maraqlı olardı. Paris 3 ildir ki, Məc Macronun sayəsində birtərəfli qaydada Ermənistanın yanında dayanıb. Ermənistan uğrunda Rusiyanın mübarizəyə qoşulan Macron rəsmi iravandan öz sirkin məqsədləri üçün istifadə edir, onu silahlandırıb ərazisində hərbi kontingent yerləşdirməyə çalışır. Ermənistan anlamır ki, Yelisey Sarayında hazırlanan erməni planı özlüyündə rəqib Kərl sirkin hədəfləri nəzərdə tutur. Bu plan onun məhvini hesablanıb. İlavan Paris hərbi sazişi isə onun çöküşünü sürətləndirəcək. Bəs Ermənistan üçün Fransa silahı nə deməkdir? Onun özünün iddia elədiyi kimi təhlükəsizliyini təmin edəcərmi? Erməni cəmiyyətində artıq bu məsələdə pesimizm hökm sürür. Yerli mediada dərc olunan materiallarda da fransız silahının ölkənin müdafiə qabiliyyətinin möhkəmləndirilməsində əhəmiyyətsizliyi əsas xətt kimi keçir. Məsələn, Yerkramas nəşrində qeyd olunur ki, İrəvanın Moskva ilə hərbi ittifaq sazişi imzalayacağı məsələsi puç olub, lakin Rusiya Ermənistanla Azərbaycan arasında yaşınan münaqişəyə müdaxilə etməməklə İrəvanın ümidlərini məhv elədi. Da heç kim hərbi sazışdan danışmır. Ermənistanın baş naziri Paşinyanın qərbə üz tutması da bu məsələni kökündən dəyişib. İrvan artıq Moskvanı Paris və Dehli ilə əvəzleyib. Hər ökölkə Fransa və Hindistan Ermənistana hərbi atəşə təyin edib, silah tədarükündə təsir ediblər. Nəşr yazır ki, Fransa radarları və hava hücumundan müdafiə vasitələrinin effektiv olacağı bir sıra faktorlardan asılı olacağı, ən əsası bunun üçün yeni müharibənin baş verməsi lazımdır. Ermənistansa yeni müharibəyə başlamağa cürət eləyəcəy halda deyil. Beləlikləcə Cənubi Qafqazda Fransanın təsiri və Ermənistanın əleyhinə hərbi gərginlik riski artmaqdadır. Tərzüb doğuran hal olandan ibarətdir ki, Qərb qurumları da buna göz yumur. Qərbün söz sahibi olan nüfuzlu qurumları dövlətləri anlamaq istəmlər ki, bu siyasət Ermənistanın aqressiv ideyalarının güclənməsinə gətirib çıxaracaq və bu da bütün regionun sabitliyini təhlükə altına salacaq. Rusiyan Ermənistandakı proseslərə, xüsusilə də İrvanın xarici siyasətinə və iqtisadiyatına təsir imkanlarını minimuma endirməyə çalışan Qərbin əsas tələblərindən biri də məs kommunikasiyaları ilə bağlıdır. Fransa'nın liderliyi elədiyi Qərb qruplaşması Ermənistandan bunu tələb eləyir və israrla bildirirlər ki, rəsmi İrvanla Maskva arasındakı geosiyasi tərəfdaşlıq, siyasi hərbi müttəfiqlik və intensiv iqtisadi əlaqələr sona çatmalıdır. Son günlər Ermənistan hakimiyyətinin mənsublarının açıqlamaları da bəhs edilən məcradadır. Belə açıqlamalar Rusiya Federasiyasının kütləvi informasiya vasitələri və siyasi analitiklər Paşinyanın nəzarətindəki isteblişmentin Azərbaycanə qarşı yönəlmiş mövqeləri kimi gəlmə verir. Amma belədir, bəyanatlarda Azərbaycanın maraqları yox, Rusiyanın mövqeləri və mənafeləri hədəf alınıb. Moskva da bunu anlayır və preventiv tədbirlər görəcəyini üst örtülü şəkildə bəyan edir. Digər belə tədbirlər görülməyin vaxtı çoxdan keçib. Rusiya Federasiyası indiyə açıq şəkildə Fransa təlimatları ilə hərəkət elleyərək anti-Rusiya mövqelərini sərtləşdirən Ermənistan rəhbərliyinin son qərarları ilə bağlı konkret təhrəsalmaz addımlar atmalıdır. Nikol Pashinyan ölkə daxilindən keçə biləcək yeni transregional və beynəlxalq nəqliyyat marşrutlarında təhlükəsizliyin yerli strukturlar tərəfindən təmin olunacağını bəyan eliyərkən əslində Rusiyanı bütünlüklə proseslərdən kənarlaştırmaq niyyətinə işarə vurur. Fransa prezidenti Makron dəfələrlə ləngidib ki, Rusiyanın Cənubi Qafqazda mövqelərini qorumasına imkan vermək niyyətində deyil. Sözgedən mövqelərin güclənməsi isə ümumiyyətlə Paris üçün ən arzuolunmaz ssenaridir. Regional layihələrlə yanaşı beynəha kommunikasiya yolları və dəhlizlərində nəzarət funksiyasını yerinə yetirməyə can atan Fransa bu səylərini Azərbaycanla Ermənistan arasındakı danışıqlarda moderatoru funksiyası ilə paralel yiyələnmə yarışındadır. Son vaxtlar Almaniyanda proseslərə Fransanın Farvaterində qatılması da Makronun cəhdlərinin aktivləşməsindən xəbər verir. Xüsusilə də Almaniyanın Ermənistandakı səfəri Viktor Richter anı Azərbaycan istehriyasında Yelizə sarayını da üstələmək fikrinə düşüb, belə ki Avropa İttifaqı ölkələrinin Azərbaycana qarşı cəza sanksiyaları tətbiq edə bilməyəcəyinə təəssüfləndiyini vurğulayıb. Halbuki nə Fransa nə də Almaniya ölkəmizə qarşı sanksiyalar tətbiq edə bilməyəcək və Avropa İttifaqının digər ölkələrini də buna sövq edəmək istədiklərində uğur əld etməyəcəklər. İstərək Makrondan və Rasiyanal görünməyə çalışan Olaf Scholz-dan fərqli olaraq, Avropa İttifaqı üzvü olan digər ölkələrin dövlət və hökumət başçıları reallıq hissini itirməyiblər. Onlar Rusiyanın Cənubi Qafqazdan çıxarılması kimi İdefiks illuziyalara inanmaq niyyətində değillər. Ermənistanın baş naziri Nikol Paşinyandan fərqli olaraq, Ermənistanın hökumət başçısı qəbdən ağalarına də deməyə, Siyer-Gəncəzur dəhlizindən Rusiyaya nəzarət edə bilməyəcək. Mənim ağzımdan skoçu qolumdan qandalaçın bu layihəyə hədiyyim. Amma inanacaqlar mı? Qoğoniya vəziyyətində olan Paşinyan çıxış yolu üçün vurğulur, amma Böyük Batı Fransa başdölməkla çoxları yaxşı anlayır ki, Ermənistanın hər şeyinə, o cümlədən dəmir yollarının nəzarət edilən Rusiyanı buradan çıxarmaq Paşinyanın hünəri deyil. Nikol anlayır ki, sonda Azərbaycan Zəngəzurla bağlı istəyinə də nail olacaq. Bu dəriz açılacaq, amma gərginliyin artması Ermənistan üçün arzuolunmaz nəticələrə aparar, sonda İrəvandan Zəngəzurə həsrət-həsrət baxa bilərlər. Xancəndiyə baxdıqları kimi. Terror təhdidi ilə üz-üzə qalan baş nazir baş sındırır nə eləsin, necə eləsin, nə şiş yansın nə cavab. 2020-ci ilin 9 Noyabr gecəsində imzaladığı üstdərəfli bəyanatnamənin 9-cu bəndindən imtina etmək Nikol Paşinyanın ata biləcəyi addım deyil. Paşinyanın olsa Qəbələkdəki ordusunu da çıxarmayacaqdı 24 saat bəslədi Azərbaycanə. Nikol Pashinyan hələ daşını daş üstə qoymadığı dəmir yolu və avtomobil yolunda Ermənistan qüvvələrinin təhlükəsizliyi qorumasına başvurub, ancaq unudub ki, birdən başa düşə dəyər. Pashinyanın bu qərarı at almamış axurunu çəkən adamı xatırladır. Hələ 2013 il ərzində darmadağın edilmiş Azərbaycanın dəmir yolu təsərrüfatına vurulmuş zərəri də dəmir yolu və avtomobil yolunu çək, sonra onu qorumaq üçün tədbir tök. Bu adam həm həyecanlıdır, nə səldəlməyə çalışır, həm də vaxt uzatmaq üçün ciltdən-ciltdə girir. Budur İrqvanda Marriott otelində Qarabağsı biraçlıqlarının liderlərindən Sanbay Şahramanyan, qondarma qurumunun oyuncaq parlamentinin deputatları və Demokrat Birlik partiyasının sədri Surem Petrosyan arasında qapalı görüş keçirildiyi xəbəri yayılıb. Paşinyandan ağullar uydurur, Sülhtən danışır, İrvanın göbəyində cinayətkarlar toplandı keçirib. Azərbaycanə qarşı revanşçılıq görürlər. Hesab edirəm ki, Ermənistan hakimiyyətinə həqiqətli xəbərdarlıq edilməlidir. Azərbaycan əleyhinə fəaliyyətən sərşəkildə cavab veriləcək də. Paşinyan ya Şahramanyan başdolmaqla xunta 4 öküntülərini susdurmalı, onların fəaliyyətini yasaqlamaqaldı ya da onları baca təhvil verməlidir. #dedi Azərbaycan əleyhinə təhdidlərin cavabı daha kəskin ola bilər, xəbərdarlıq olmalıdır.